Dünyanın aparıcı informasiya kanallarının gözü həm də Balkanlarda cəmləşib. Serbiya, Bosniya və Xorvatiyanın cənginə alan sel suları milyonlarla insana ziyan vurub. Azərbaycanın da yardım əlini uzatdığı bu bölgədə insanların indi ən çox qidaya ehtiyacı var. Müharibə dönəmində bölgədə bastırılan minaları, sel suları tərpətməsi isə Avropanı da ehtiyatlı davranmağa vadar edib. Serbiyada, Bosniyada büyük dağıntılara səbəb olmuş daşqınlarla bağlı xilas etmişlərinə bir çox ölkələrdən xilas edicilər cəlb olunub. 5 gündür ki, davam edən daşqın 50-yə yaxın adamın ölümünə 500 min adamın təxliyə olunmasına səbəb olub. Xilas edicilər yaşayış evindən körpü uşağı təxliyə ediblər. Bu daşqınlar tək Balkan yarımadası ölkələri üçün deyil, bütün Avropanı da təhlükə qarşısında qoyub. Çünki hələ 1990-cı illərdə müharibə dönəmində bölgədə basdırılan minaları su aparıb. Minalar bəlli bir xəritə üzrə basdırıldığından İndi o xəritəni də suyuyub. Serbiyada baş verən təbii fəlakətin fəsadları digər ölkələrdən daha böyükdür. Fəsadları aradan qaldırmaq üçün bir aydan çox vaxt lazımdır. Nəticələri aradan qaldıracağıq, lakin təəssüf ki, ölənləri geri qaytara bilməyəcəyik. Ümumilikdə isə ölənlərin dəqiq sayını və ölkəyə nə qədər ziyan dəydiyini hələ ki hesablamamışıq. Macaristanda isə Şayıl çay məcrasından çıxmağa başlayıb. Xorvatiyada da xilas edicilər daşqın bölgələrindən insanları təxliyə ediblər. Təbii fəlakət nəticəsində verili təsərrüfata külli miqdarda ziyan dəyib.